Salam, hər vaxtınız xeyir olsun. Əvvəlcə videomı bəyənin, daha sonra sona qədər izləyib yorum yazmağınızı da gözləyirəm. Qızlar, möhtəşəm tortun reseptini sizinlə paylaşıram. Evdə olan ərzaqlardan sizlər də hazırlaya bilərsiniz. 4 ədəd yumurta üzərinə 1 stəkan şəkər tozu əlavə edib yaxşıca 5-6 dəqiqə çalıram. Tam ağardıqdan sonra üzərinə 1 stəkan un, 1 paçka vanil, 1 paçka kabartma tozu, 2 qaşıq kakao əlavə edib ələyirəm. Yaxşılıca qarışdırdıqdan sonra üzərinə 2 yemək qaşığı süd, 2 yemək qaşığı duru yağ əlavə edib yavaşca qarışdırıram və soba listini əlavə edib 180 dərəcədə 5-6 dəqiqə bişirdim krem olaraq istədiyiniz kremdən istifadə edə bilərsiniz. Mən 200 qram yağı ağarana qədər çalдым, daha sonra üzərinə bişmiş, qatlaşdırılmış süd bir paçkada vanilə əlavə etdim. Əsas diqqət etməyiniz gereken odur ki, hər ikisi otaq temperaturunda olmalı, yoxsa krem çürüyə. Biskvit soyuduqdan sonra kənarlarını bölüb eyni 3 hissəyə ayırdım və üzərinə biraz şərbət əlavə etdim. Yarım stəkan su, bir qaşıq şəkər tozu qarışdırıb biskviti islatdım daha sonra kremləyirəm. Bu qaydada üzərini zövqə görə bəzəyə bilərsiniz. Mən şokolad əritdim. 150 qram şokolad, 50 qram qaymaq. Su buxarında əridib qarışdırıram. Əgər qaymaq yoxdursa, 2-3 yemək qaşığı süd əlavə edib şokoladı əridirəm. Zövqə görə bəzəyə bilərsiniz. Mən belə bir forma verdim. Həqiqətən də möhtəşəm bir tortdur. Mütləq sizlər də hazırlayın görünüşü gedir, dadı da möhtəşəmdir qızlar, bəyənib, yorum yazmağı da unutmayın. Dəstək olan hər kəsə çox təşəkkür edirəm. Hələlik